Səsi bulaq suyu kimi təmiz olan bu görkəmli sənətkarımız haqqında olan düşüncələri Slavyanka nömrə 1 suları təqdim edir. Sənətkarımız Alim Qasımov haqqında bir film çəkmək barədə fikirləşirdik. İstəyirdik ki, bu film onun ad gününə nümayiş olunsun. Ara bir vaxt olanda çəkirdik də. Amma Alim mənim vaxtı çox az olurdu. Konsertlər, məşqlər, xarici səfərlər. Elə ona görə də bu günə kimi tamamlayıb qutara bilməmişim. Bir həqiqət var ki, bu filmin üstündən artıq 2 veriliş çəkilib də. Bu da yaxşı tərəflərdən biridir. Yeri gəlmişkən, elə həmin verilişdən müəyyən fraqmentlər də yəqin ki, həmin filmdə istifadə olunacaq. Ali müəllim. Bəli. Belə bir söz var, deyir. Bu sizindir. Mən də bunu Fərqanəyə verəcəm ki. Yox, yox. Fərqan xan, belə bir söz var. Deyir ki, verin mən sizə kömək edeyim. Deyir ki, mən sənə gül demərəm. Gülün ömrü az olur. Mən sizə gül ömrü arzulamıram. Arzu edirəm ki, həyatınız, yaradıcılığınız, bax bu güllər kimi əl-alvan, ətirli, rayhəli olsun. Amin. Xoş gəlmişsiniz. Amin. Buyurun, mən də bu gülləri qoyum ki, mani olmasın. Ağçiçəyim bu gülləri studiyamıza göndərdi ki, sizə hədiyyə edəyək. Ali müəllim, necəsiz? Həm də olsun Allaha. Allah deyə durmuş. Fərqan xanım, siz necəsiz? Şükür Allah, biz də yaxşı. Ali müəllim, 60 yaş tamam olur avqustda. İnşallah. İnşallah. Deməli, biz o vaxtı yazıçılarımızdan, şairlərimizdən həmişə belə bir ifadələr oxuyurduq ki, ömür nə tez keçdi. Ömür su kimi axıb getdi. Nə yatdım ki, nə yuxu görüm. Onda fikirləşirdik ki, bunu bizə haradasa o sözlər elə o yaşlılara aiddir. Bunlar bizə aid deyil. Amma indi həyat deyilən o pəncərədən hamı gəlib keçir və Alim müəllimdə. Öz-özü necə istəyiriz bu 60 yaşda? Əl vurmasalar, qoysalar, əyəliyəm. Yəni, öz başına qoymurlar da, çox maraqlı bir şeydir də. Yəni, insan məcburdur ki, qayıq keş olsun və ailənin qayğısı, dostun, uşaqların. Ali müəllim, tələbəlik illəriniz yadınızdadır. Mənim problemim orada ki, mənim yaddaşımda qurcalam olsun, o elə qalıb orada. Hamısı xatırlayamıyor. O biləm ki, sən institutda fəal idin. Belə ipə sapa yatmırdın. Enerjidə cavanda az qaldı ki, elə daha onu yox, o belə. Yəni ki, o qaynar bir həyat keçirdirdin sən, onu mən böyledim. Çox sağ olun. Yəni, üzr istəyirəm, sözümün canı var. Fərqan xanım, Alim müəllim onda necə idisə, inanın ki, indi dilənçilikdir. Yerişiz yadızda da onda. Bax, indi necə ki, üzr istəyirəm, bax, belə birbaşa sözü deyirsiniz. Hərəkət, heç bir belə ütülü sözlər danışmırsınız. Xarakterinizdə olan ötürlük elə onu da var idi. Yəni, mən yadımdadır ki, bilmir, onda papaq qoyurduz. Ya onda yox. Buxara papaq qoyurdu mədəm. Qəlyan. Buxara papaq, qəlyan. Hamısı yadımdadır. Hələ, indi deyəcən, elə papaq da, papaqla qəlyanı saxlamışam, qalan hamısı gedir. Yox, yerişdir, inanın ki. İnanın ki, mən necə görsədim, bax, üzr istəyirəm tamaşaçılarımızdan. Belə gəlirdi, xanım mənim. Sağ olun. Salam, salam. Sağ olun, edəsən. Ana varsan orada. Mən gəlmirəm dərsə. Yaxşı oldu, sağ olun. Sən Allah, həmin yeriş, həmin o bugün... Allah razı olsun. O bugün də qalır. Bəzən
Sənətkarlarımızın çoxu deyir ki, mən öz övladımı, öz sənətimə qoymaram. Mən 90% ancaq deyilən fikirləri, bu cürə fikirlər eşitmişəm ki, mən övladımı qoymaram. Mən necə oldu ki, birdən-birə belə bir çətin sənətə alim müəllim dedi ki, qızım, sənə uğurlar olsun. Bu qismət var burada və bir də Fərqanə xanımın o fəal bizim öyümüzdə, lap belə bələkdə, nənədən bəri onun fəallığı gətirdi, çıxartdı bura. Lap orada axır ki, ya hə, ya yox vaxtında. Demək, çox məsləhətləşdik və istədim ki, onun öz istəyi olsun, yəni bizim yox. Ona görə onun istəyi ilə bu şey qəbul olur. Əlbəttə, yəni onun səsi, onun eşqi, onun məhəbbəti, onun sənətə qarşı münasibəti yaxşı olmasaydı, o heç vaxt mən onu məsləhət eləməzdim. Deyərdim ki, yönəldər də başqa yerə. Anam, hər halda o istedadı onda görmüşsünüz. İstedadı, əsas da səsdir də, bu xanələrdə əsas səsdir. Səs də var, sənət də var, istedad da var, öyrənmək də qabiliyyəti var. Yəni, bu artıq, yəni, bu mənim işimdir, bu qismət beləymiş. Alın yazısı beləymiş. Gəlin bir sujetə baxaq. Ondan sonra mən o sujetdən çıxış eləyərək sizə bir sual verirəm. Məmuliyyətlə. Məndən soruşanda ki, zaman nədir? Çox vaxt mən susuram. Zaman bizim içimizdədir. Hər şeyi dərk etmək olar. Bircə içimizdən başqa. Bircə özümüzü dərk edə bilmirik. Xoşbəxt olmaq istəyirik. Əksər halda xoşbəxtliyin özü deyil, xoşbəxt olmaq bacarığı çatışmır. İnsan varlığının sirri yalnız yaşamaq yox, nəyin xatirinə yaşamaqdır? Suallar, suallar, suallar. Bütün ömrümüz boyu yol gedirik. Ayaqla, maşınla, gəmi ilə, təyyarı ilə ta sona qədər. Ara bir azacıq da olsa dayanıb, nəfəsimizi dərib, bir düşünüb, beynimizin, şuurumuzun alt qatında olanları bir çözəliyib, götür-qoy eləməkdən, hansısa suallara cavab axtarmaqdan qorxuruq elə bil. Əsrlər boyu axtarıb-axtarıb, amma cavab tapa bilmədiyimiz bir şeydən, bir sualın cavabından qorxuruq. Sən kimsən? Özünü tanıyırsan? Hardan gəlib hara gedirsən? Yunus Əmrənin məşhur bir sözü var. Məni məndə demə, bu mən deyiləm. Bir mən vardı məndə məndən içəri. Bəs onda mən kiməm? Adım, doğulduğum tarix, ölüm tarixi. Vəssalam. Mən ancaq ən gözəl, ən pak xasiyyətləri tamamlamaq üçün göndərilmişəm. Bunu Məhəmməd Peyğəmbərimiz deyib. Müqəddəs kitabımızda isə biz yeri, göyü, onlar arasında nə varsa hamısını əyləncə üçün yaratmadıq. Onları hikmətlə yaratdıq. Çox vaxt bu suallardan qaçıb gizlənmək istəyirik. Elə gizlənmək istəyirik ki, bizi tapan belə olmasın. Axı, insan özü-özündən necə gizlənə bilər? Bəsirət gözümüzün tozunu silib, biz kimik? Ruh, yoxsa bədən? Bu dünyaya niyə gəlmişik? Hansı məqsədlə gəlmişik? Çinimizdə olan o vəzifə nədir? Qədim Çin filosoflarından biri deyib, özünü təzələ, hər gün təzələ, dönə-dönə təzələ və düşün, sən kimsən? Bəsirət gözümüzün tozunu silib, bu suallara cavab axtarmağın vaxtı çatmayıb ki, sən kimsən? Yəqin ki, sualımın alim-əlim mahiyyətini başa düşdünüz. Siz axtarışdasınız, sintez edirsiniz, siga, bayatı, şuur, ailəniz var, maşallah. Bir insan üçün, bir insan nəyi arzulayırsa xoşbəxt olmaya o var. Amma mənə elə gəlir ki, yenə nəyi axtarırsınız? Bilmirəm, yəni nəyi axtarırsınız? Mən həmişə həyatımda bir qismət adında, Allahın qisməti olan bir şey var ki, yəni çox maraqlı bir şeydir ki, məni dayanmağa qoymur. Fərqan xanım, səsiniz
neçə-neçə milyonlarla insanları birləşdirir. İrqindən, sifətindən, xasiyyətindən asılı olmayaraq elə bir ki, hamının üzündə xoş bir ifadə var. Hamı o zalda qulaq asanda elə bir hamı bərabər olur. İlahi gücdür mü? O desin. Hər bir işdə əgər biz dünyaya gəliriksə, bizim talihimiz, alın yazımız öncədən artıq. Çünki biz elə bilə dünyaya gəlmirik. İstəsəydik, gəlməzdik. Əlbəttə bizdən sorğu olunmur və atılırıq bu çətin bir dünyanın içinə. Sonra da bizdən heç bir sorğu olunmadan da qismətlərimiz çıxır qarşımıza. Əlbəttə, mən də təsadüfi deyil ki, Alim Qasımovun evində dünyaya gəldim və mənim də ola bilərdi səsim olmasın. Və səsim oldu və ola bilərdi ki, heç Alim müəllim bir əhəmiyyət verməsin, mahiyyət verməsin. Mahiyyət verdi və mənim üzərimdə çox ciddi çalışmalara. Mən körpə idim, amma hamısı mənim gözümün qabağındadır ki, hərdən babam, rəhmətli nənəm də qışqırardı ki, qoy bu uşaq oxusun da, qoy bu ürəyi boşalsın da. Yəni, indiyə qədər yəni, çalışır ki, o bildiyini, düşündüklərini, o içindən gələnləri hər zaman yəni, çalışır ki, mənə ötürsün. Və belə bir dünya var da, hər an öz içi var, hər an öz dünyası var. Ya, və Alim müəllimə çox təşəkkür edirəm ki, öz iç dünyası ilə, öz musiqisi ilə körpə vaxtından məni gətdi, çıxartdı. İndi biz hansı ki, böyük bir səhnələri paylaşırıq. İstər Yoyama Silk Road Projekti, istər Kronos, istər Ərəb ölkələrində, istər Türk ölkələrində, istər İranda. Yəni, çox gözəl konsertləri biz atamla bahəm paylaşmışıq. Ümumiyyətlə, bizə bir mənə belə bir sualı verəndə mən hərdən çaşıram. Yəni, qarşımdakının niyə mənə belə sual verdiyinə bir növ əsəbləşirəm. Siz Alim müəllimin kölgəsindən nə vaxt çıxacaqsınız və yaxud Alim müəllimin sənətinə nə vaxt çatacaqsınız? Mən elə sual vermədim. Yox, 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 sənə danışdım. Mən bunu deyirəm. Yox, deyir ki, bizə sən də verərsən. Yox, yox, yox. Bilirsiniz, deyir ki, yəni, Yapon mədəniyyəti Çin mədəniyyətindən doğulur. Ancaq hərəsinin öz mədəniyyəti var. Alim müəllimin də ustalığı ondadır ki, o yeni bir mədəniyyət açmaq üçün insanlara, tələbələrə kömək olur. Yəni, o şərt deyir ki, yəni, mən bilirəm ki, heç bir xanəndən təkrar etmək mümkün deyil. Ola bilər, o yəni, çox bir egzotik bir sənət alınır da, hansı kimisə boğazın elə bir il boyu vurub oxumaq, o bir parıltı əmələ gətirmək. Ancaq Alim müəllimin ustalığı ondadır ki, o bütün tələbələrinə, eləcə də mənə, həmişə yeni bir qapı açmağa, yeni bir üsul. Orada fərqi yoxdur. Əsas o da enerji olsun, hal olsun, can olsun, təsir olsun. Soruşuram ki, deyirlər 60 illiyinizi təmtaraqlı keçirəcəksiniz. Bu düzdür. Mənə gəl ki, o günü bütün Azərbaycan öz qəlbində bir anlıq da olsa, yaşayıb və o ad gününü keçirdəcək. Onu yorulları mən hamısını bir yerə yığa bilmərəm. 60-a qədər mən çox məclislər, çox gözəl, möhtəşəm toylar, konsertlər həm ailədə, həm başqa ölkələrdə o qədər keçirmişəm. Artıq o möhtəşəmlik yəni məni özümdən çıxarda bilməz. Fəqət bir qayğı, bir diqqət mənə bəsləyəcək və bu 60 illik də elə söz vermişəm ki, ailə olacaq inşallah. Hədiyə gözləmirəm və bu yaşdan sonra da mənə elə bir hədiyə də çox vacib deyil. Amma o ki, insan biraz öz gəldiyi yola sevinclə baxmaq üçün ona bir mənəvi bir dayaq, mənəvi bir söz, mənəvi bir istək lazımdır mənəliyər. Bu da indiyə qədər olunub. Bu da haradan gələrsə, o da bir sürpriz olsun. Hərdən düşünürük ki, insan ömrü qısadır. Axı onu necə su ilə tay tutmaq olar? Bu suyun mənbəyinə inanıram və mənə xoş əhval ruhiyyə yaranır bu su içəndə və əsas olur ki, bu suyun mənbəyi gözəldir. Su qədər ömrünüz olsun, böyük sənətkar. Biz də Slavyanka nömrə bir suları adından sizin ad gününüzü təbrik edir. Sizə uzun-uzun ömür, can sağlığı, yeni-yeni yaradıcılıq uğurlar arzulayırıq.
Fərqanə xanım, müsahibələrin birində, bir bəlkə səhv eləsəm, xahiş edirəm, mənim səhvimi düzəldin. Demişdiniz ki, mən atamı keçə bilmərəm. Alim müəllim də demişdi ki, Fərqanə xanım xanımdır, ona çətin olacaq. Mənə elə gəldi ki, sizin proqnozlar o qədər də düz çıxmadı. Maşallah, mən elə bilirəm ki, əlbəttə mənim fikrimdir, yəqin çoxları da məndən razılaşar ki, yaxın illərdə Fərqanə xanım, yəni siz də keçəcək. Yox, inşallah ki, keçəcək, qanuna keçməlidir də. Bu elə bir şeydir ki, doğrudan da yəni, hər şeyi yer-beyər eləyə-eləyə. Nə şiş yansın, nə kebab yansın. Bu çətin yolu davam edib o zirvəyə qalxmaq doğrudan da çox çətindir. Ümumiyyətlə, qadın xeylağı üçün bu iş həddindən artıq çətindir. Ona görə, yəni, inşallah ki, Allahın qisməti varsa, zəhməti var, maşallah, maşallah, səsi var. Öz Fərqananın bu dəqiqə öz tamaşaçıları var ki, yəni, şəxsən o özünə məxsusdur. Yəni, inşallah ki, mənə elə gəlir ki, Allah qursa, mən laf çox sevinəcəm ki, onun gələcək uğurlarını. Bu beyin həmişə işləyir. Mən bilirəm, elə günlər olur ki, o sizə əzab da verir, əziyyət də verir. Ondan nə isə hazır eləmək məqamında alınmır, o biraz da iki qat əzab olur. Bəzən görürsən qonaqlıqlarda, dostlar içərisində, yəqin ki, adamlar deyəndə ki, alim olamam, hə, belə bir şeylər sizə bu anlarda biraz, təbii ki, yaradıcı adama deyiləsi şeylərdir, amma biraz belə, belədir. Dəl fasonluqda. Əla sözü, amma bu biraz sözümüz biraz fəlsəfiyə zada çıxar. İndi bu dəqiqə sən danışdın, mən ağlıma gəldi ki, nə? Yəni, ağıl o qədər yaddaş, yəni o qədər ağıl yoxdursa, bu şey haradan gəlir? Demək, burada bu ilham ki var, his ki var, bu his ağılda ola bilməz. Bu ağıl rol oynamır, məhəli gəlir, məhəli gəlir ağıl. Burada bir dənə ötürücü bir informasiya var. Bu informasiya gəlir, orada ağıl dayıqcaq, məhəli gəlir ağıl. Mənim işimi ağıl aparmır. Mən elə başa düşürəm ki, mənim o hala gələndən sonra ağıl orada mənə ehtiyac olmur. Bir dənə Tosqa dedə, özü ağıl apar, çox dəliyir mən. Onu deyirəm, amma qalan şeyləri başqa bir, Allaha qurban olur, başqa bir enerji qoyub. Balaca bir mağnet kimi enerji qoyub ki, o hissi işlədə bilir. Hətta o işlədəndə, əksinə, onun hesabına bilirsən ki, oxumadığın və yadından çıxdığı şeylərdir, qəzəllərdir gəlib çıxa bilir. Hərdən mən istəyirəm, o qəzəli deyim, sakit vaxtımda. O motor işləmir, o hissdə işləmir, yadıma düşmür. Amma elə ki, belə çağıram, oxuyuram, belə eləm, bir dən, o, gəldi. Tayyam dəhanın sirrinə pülhan tələbkar olmuşum. Yox olubdur varmış, dərdə giriftar olmuşum. Vardı qon ləhzə kim, yox idi ərzü asiman. Ey dəhənin sədqəsi, yoxdan məgər var olmuşum. Getdim. Çəkdilər bazara, bəh, bəh. O gün ki, əmanət gövhəri, ay, maşallah. Canı dildən əl çəkir, bizlər xiridar olmuşuyum.
yoxdur ey aramı canım. Sensiz vücuda bir eser. Biz ne günahkar olmuşuq, içmişik xumxaneyi əhdəfdü camından şərab. Bir daha. İçmişik xumxaneyi əhdəfdü camından şərab. Seyda. Seyda sərməst ikən. Hüşyar olmuşum Seyda sərməst ikən aləmdə hüşyar olmuşum. Bu pilləkənlərdən heç kimi xoşu gəlmir. Evdə də qoyanda bilmirlər hardan qoysunlar. Bu yaxınlarda mən bir pilləkən qoydum. O pilləkənə görə təzədən o pilləkənin üstündə bir ev tikdim. Pilləkənə görə. Ona görə məcburuq ki, biz pilləkənlərə tabi olaq. Evləndim, bir pilləkən. Evlad gəldi, o həmçin. Ruzi bərəkət lazımdır, həmçin. Yəni biz artıq qalxdığımız pilləkənləri düşəndə də ömür başa yetir. Bu həyatın tərzidir də. İnsan var, bir neçə ilin proqramını tutur ki, mən belə yaşayacağım. Amma məndə heç bir günün də bəlkə proqram olmayıb. Mənim həyatım elə həmişə çox yerə demişəm, çayın üstündə gedən bir taxta parçası kimi deyə. O gedib taxta parçasında üzüb və axırı ki, o çayın içində də görsən taxta parçası bir yerə dayanır, bir xeylaq çayın gücü ilə oradan da gedir. Mənim həyatım, ömrüm, mən həmişə nəyədənsə ona bənzətmişəm. Çünki mən ömrümü bu qədər, mənim elə bir düşüncəm yoxdur ki, onu nizamlasın. Ona görə mən həmişə demişəm, bu mənim ömrümdür və mən bunun, bu ömrün, bu verilən bu yaş dövrün, mən onun quluyam. Mən qul kimi bu işdə iştirak eləmişəm. Həm qul olmuşam, həm onun rəhbəri olmuşam, həm onun nökəri olmuşam, həm onun sahibi olmuşam və məni həyat gətirib, axırı bu yaşa çatdırdı. Və mən şükür edirəm Allaha ki, məni kimi bir cılız, xəstə, daim burnu axan gəldi, bu ömrü belə yaşadı və yenə yaşamağa davam edir. Gör nə sultanəm məni, dərviş kimi feyzi süxən, eyləmiş iqbalımı asarı nüsrət məxsəri. Hər sözün bir pəhlivandır, kim bulub təyidi həq, əzm qıldıqca tutar tədricilə bəhrbəri. Mən nə bilim, valla bu müqəddəs bir sözlərin qarşısında adam sadəcə mən söz tapmıram. Görün nə qədər ürəkləri, heç bir padişahın qoşunu, ləşkəri də elə eləyənməz söz deyir. Mən heç kəsi dəymədən, toxunmadan, qılınc işlətmədən, silah işlətmədən, mən ürəkləri elə fəth eləyirəm ki, məni də oradan zamanın... Sözümüz gəlir çıxdı bura. O işə mənə gələ ağıl acizdir o işdə. O işdə ilham lazımdır. Yəni sənin yəni şairlərə ki gəlir, eşq gəlir, ilham gəlir, o şairlər deyir. Bu musiqidə də o var. Məsələn, musiqidə mən hiss edirəm ki, qardaş gəlir də, mən neyim ki, bəyənmirlər mən. Amma gəlir də bu çox olmalıdır, deyildir. Gəlir, mən eşqə düşüb deyiləm. Sən özünü bəyənmirsən, sən hamı. Özünü özü ancaq pisliyən sənsən. Başqa sən heç gəlir də, yəni gələndə gəlir. Qardan fikirləşirəm ki, yəqin bu mahnılar təbii ki, aylarla, illərlə olan zəhmətin bəhrəsidir. Hərdən fikirləşirəm ki, yox, bu heç bu zəhmət deyil, bu vəh deyilən bir şeydir ki, bir dəqiqədə gəldi, bunu hansı zəhmət, hansı... aramsız məşqlər bunu eləyə bilər. Məsələn, mən bir aktyoru çağırıb
bir şey vermek istəyirəm. Ona bir tapşırıq verirəm ki, derim, baxıram özümdə. Bəzən elə bir şey eləyir ki, hərəkət eləyir ki, elə bir nüans qoyur ortalığa, mən əl çalıram, deyirəm, halal olsun, əla. Yəni, sizdə də belə, yəni onu elə şey var ki, onu öyrətməklə deyil. Siz o boğazı, yəni sualı konkretləşdirin, o boğazı məşq edirsiniz və həmin anda o gəlir. Bu zəhmətsiz birinci o hala da gelib çıxma olmuyor. Və bir də biz bilirik səhnəyə gedəndə təxmin nə oxuyacaq. Amma necə oxumağımızı, nə tər olacaq, cəmata necə çatdıracaq onu bilmirik. Ondan yararlan özümüz də bir tamaşası kimi o yaxşı, pis necə olacağını biz də tamaşası, gönül olur tamaşası. O qutarandan sonra özümüzə deyirik, yaxşı oldu biz de. Ki o yaxşılığını bilirik ki, biraz eşqə gəlmişik, ilhamlaşmışıq. Ona görə bu, elə siz dedik ki, biz aktora, mən bu deyirəm, aktora, yəni onun içindən çıxarmaq için gələk onu 100 dəfə elətdirəsən, 100 dəfədən sonra o axır bezəcək. Və o gələcək təbii formada deyəcək, hə, mən gəlim, bunu deyirəm, çıxıb gedirəm, ha, belə elə, onda ondan çıxaracaqsın onu şeyi. Bəli. Bu musiqi də elədir. Biz bir mahnı, məsəl üçün, dönə-dönə eləyirik. Elə mahnılar olur ki, biz onu dönə-dönə məşq eləmişik, amma mahnı gəlib bizdə alınmıyor. Yəni, çıxmıyor bizə, o qoymuş qırağı ki, bu, hələ bax, keçmiş bir başqa işsin. Yəni, bu, hər şey, mənə gəlir, zəhmətsiz. Hələlik belə müvəqqəti ola bilər də. Bir də ki, o bulaq məsələsi var. Yəni bu, mənə gəlir ki, bu yaxşı sənətkarların bulağından gələk su içəsən. O da su içmək də onun öz qabiliyyətindən asılıdır. Hər adam gedib hər bulaqdan su içə bilməz. Onu da o qəlbində yatanda, belə o bulaqdan su içir. Ondan sonra həmən o su da onun qanında dövrən eləyib, o ifa vaxtı çıxır üzər. Bizim də sənə o böyük dahilərin, yazmaqların, çəkdiklərin oxumasın, mütaliə eləməsin, o işlərə gəlib tapa bilməsin. Bizdə də nəçinədir. Bizdə o qədim plastinkaların fırlatmaqdan barmağım yarı olmuşdur. Lentisin, orasın, elə ledlər vardı, o heç kim qulaq sənməzdir əsəbdən. Amma mən onun içində bir dənə şey tapıb çıxardırdım ortalığa. Bu, hamısı da onun qulağındadır, Fərqanə xanım. Çünki orada evdə hamısı eşitirdi ki, mən nə qayrım. Fərqan xanım, yəni bir damın altında qalmaq, bir evdə yaşamaq. Elə bəy və xanım olur ki, ikisi də kimyacıdır. Eləsi var, ikisi də ədəbiyyatçıdır. Bunlar elə bütün günü nədən danışarlar? Eyni sənətdən danışacaqlar. Bəzən bu yaxşıdır, bəzən də görürsən ki, kaş ərdə başqa olaydı, arvat da. Yəni, onsuz da bu sənətdən bunlar danışırlar da nə qədər. Hələsi bir sənət övrəyir. Bəli. Sizdə... Bir dam, bu bir evdə yaşamağın, bu sizin yaradıcılıq yoluna görəsən xeyri olub ya yox. Məsələn, alim müəllim sabah məşq edəcək. Sabah saat 5-də məşqdir, bu aparaturan yığacaqlar, orada məşq, siz də gəlirsiniz, orada. Bir də var evdə ilə alim müəllim öz aləmində onda deyir, qızım, yəni mən evdə olduğunuz dövrlərdən. Bir dənə bu boğazı eləyək buradan, bir dənə buna cavab ver, yəni bu xeyrə olub ya... Əlbəttə ki, yəni, burada xeyirdən başqa nə ola bilər ki? Yenə deyirəm, bilirsiniz, biri var ki, bu elə bir sənətdir ki, mürid-mürşüd də burada. Mürid-mürşüd olmazsa bu sənət elə də işıqlanmır. Hansısa bir kimsə bilinir ki, muğam ifası, ancaq muğamın böyüklüyünün qarşısında nə qədər acizləşmək, nə qədər... Yəni, mürid mütləq lazımdır və Alim Qasımov həqiqətən də mənim böyük müridimdir ki, o evdə. Biri var ki, kiminsə arxası can yalvarasan ki, ay müəllim mən, çünki Alim Qasımov həmişə o müəllimlərinə o cürlə müraciətlər elib ki, bir boğaz, bir boğaz. Ancaq məndə o cürlə olub ki... Amma mən həmişə bunu dayanmışım. Hə, mən uşaq olmuşam və qaçmaq istəmişəm, oynamaq istəmişəm. O tuturublar məni, tar çala-çala öyrədib mənə, hamısı çox əziyyət tələb edən bir şeydir. Yəni, bu artıq mənim üçün bir... Öldə tapşırdım, buna dəf çaldır mən gəlində. Gəl, gördüm, bu barmağından qan axır. O qədər belə-belə vurub ki, belə stola, dəfəzədə. Görürüm ki, burası çuğulayıb, suğulayıb. Hərdən düşünürük ki, insan ömrü qısadır. Axı onu necə su ilə tay tutmaq olar? Bu suyun mənbəyinə inanıram.
Və mənə xoş əhval ruhiyyə yaranır bu su içəndə. Və əsas olur ki, bu suyun mənbəyi gözəldir. Su qədər ömrünüz olsun, böyük sənətkar. Biz də Slavyanka nömrə bir suları adından sizin ad gününüzü təbrik edir. Sizə uzun uzun ömür, can sağlığı, yeni-yeni yaradıcılıq uğurlar arzulayırıq. Bağışla əzizim, məni bağışla. Bağışla əzizim, məni bağışla. Bağışla əzizim, məni sayılmış duyğunu közətmə. Səllər saçma çəkib əlini, ağarmamış saçını mənə bağışla. Ağarmamış saçını mənə bağışla. Ağarmamış saçını mənə bağışla. Mənə gəlir ki, hamının içində keçirdiyi bir həyəcandır. Çünki o zirviyə doğrudan da o qədər zülümlə, o qədər həyəcanla. Zirvə deyəndə sənət aləmidir də, yəni səhnəni bölüşdürürsən. Hökumət konsertinə gedirsən, bir çağırışa gedirsən, bir ziyafətə gedirsən, heç fərqi yoxdur bunun. Bu elə sənətkarın içində bir böyük məsuliyyətdir. Hər bir böyük məsuliyyətdən sonra artıq deyirsən ki, ya, imkan olsaydı mən bu boyda məsuliyyətə girməz. Artıq elə ki, nəfəs alırsan, yenə davam edirsən. Yəni, çünki insan ömrü var, ürək vurur, həyatda yaşamaq lazımdır. Ona görə təzədən yenə dincəlibən, təzədən məcbursan yenə o pillələri qalxmağa. Elə zirvə yoxdur ki, mən onu görüm və ora gedim. Çünki mən özüm gedməmişəm, mən dedim buyruqçu olmuşam. Bunlar hamısı həyatda mənim başıma gələn hadisələrdir. Mən bunları hadisələr kimi görürəm və o hadisələr də məni məcbur deyib ki, mən nə etməliyəm? Yavaş, güclü, yaxşı, pis, bu buyurulan qulluğu mən eləmişəm. Ona görə bu qarşıda təzədən mənə nə əmir gələcək, təzədən mən nə etməliyəm, Allahın işidir. Mən heç bir zirviyə qalxmaq istəmirəm bu dəqiqə. Heç düşünmürəm. Bu doğrudan mənəvi bu söhbət valla artıq yəni heç olub. Çünki bu mənəvi söhbət gəlir gətirmir axı. İndi bu dəqiqə cəmanat hamısı maddiyyətə baxır, deyib elə. Nə görür, onun da acın gedir də. Bu mənəviyyət görünməyən bir şey olduğuna görə, gör o cəmanat deyir ki, bizə lazım deyil. Amma yox, mənəvi qida bəs. Allah bizi üçün onu yaradıb.
biz mədəmizi doldururuq. Amma bəs mənəviyyət azad olur. Ona mənəviyyət boşaldıqca, o ac qaldıqca o vəhşiləşə bilir. Darıxır, ürəyi partlayır. Ona görə bu mənəvi verilişlər mənə gəlir inşallah davamlı olacaq. Çox seviləcək, çünki çox az edir. Ona az yol verir. Çünki bu pul qazanan veriliş olmadığından bu az göstərilmə olur. Amma bu hərdən birdən heç olmasa bir dənə olmalıdır ki, o az olan adam gözləsin ki, hə burada mən bir mənəviyyət, mənəvi bir söz işləyəcəm. Xəyallar insanı haralara aparır? Mənə elə gəlir ki, bu xatirələr insanı gözəl xatirələrdirsə, axırımızı gözəl bir məkana, Allahın dərgahına aparacaq. Gözəl xatirə deyilsə, onun adını hamı bilir, ora aparacaq. Biz çalışaq hər an yaşımıza baxmayaraq Allahın məhəbbətini qazanmağa, Allah üçün Allah xatirinə yaşamağa çalışmalıyıq. Hara aparacaq? Hara aparsa, yəni Allahın gözəl dərgahına getmədinsə, heç bir mənası yoxdur. Cəmaatın yanında olmağı sevirəm və həmişə də elə cəmaatla küçədə gəzirəm, piyada gəzirəm, avtobusa minirəm, metroya minirəm. Yəni, mənim üçün o indiyə qədər problem yaradmayıb. Və əvvəldən ki, bu cürünə gəlim məndə o işlərdə çətinlik yoxdur. Və çalışmışam ki, hər bir mənə münasibət göstərən insanla səmimi olun. Orada bir rola girmək də var. Çünki bu, biz doğrudan da bu həyatı tam istədiyimiz kimi yaşaya bilmərik. Mənim ad günümdür, sən mənlə bir yerdə institut tutarmışıq. Və bu istəklər bizi birləşdirdi. Münasibətlər qurulmaq lazımdır. Ona görə heç adam ailəsində də görsən, özü kimi ola bilmir. Çünki artıq orada cəmiyyət yaranıb, nəvə gəlib, gəlin gəlib. Ona görə istərsəməz, onların çaldığın oynamasında, onların çaldığının havadan heç olmasa acığın gəlməyin bildirməməz. Tək qalmağın arzusundayım, amma çox az gücüm çatır o işlərə. Yəni, 3 gün, 5 gün, 6 gün artıq yenə ailə, yəni oturub durduğum dost, tanış, həmişə yaşadığım həyat məni həmişə dartıb. Bugün baxdığımız fraqmentlərə nə ad qoyaq? Veriliş? Düşüncə? Bəlkə film içində film? Hə, əlbəttə, bu adı qoymaq olardı, əgər tamamlansaydı. Bəlkə tamamlanmamağı daha yaxşıdır. Axı, həyat davam edir. Hər açılan sabah sənətkarımıza yeni-yeni uğurlar gətirir. Sağlıq olsun. Ad günün mübarək, böyük sənətkar. Səfərdəyəm səfərimi, vurmamışam başa hələm. Səfərdəyəm səfərimi, vurmamışam başa hələ. Arzularım, əməllərim toxunmayıb daşa hələ. İlləri yola salmışam, mahnı qoşub saç çalmışam. Ömür deyir qocalmışam, ürək deyir yaşa hələ. Ömür deyil qocalmısan, səsim deyil yaşa hələ. Ömür deyil qocalmısan, səsim deyil yaşa. Ömür deyil qocalmısan, ürək deyil yaşa hələ. Səsi bulaq suyu kimi təmiz olan bu görkəmli sənətkarımız haqqında olan düşüncələri Slavyanka nömrə 1 suları təqdim etdi. Qocalmısan, ürək deyil yaşa hələ.